Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Manap Ağayev Füzuliyə gedib-gedib. Nə olsun, hökumət deyir ki, Qarabağa öz başına getməyin, bunun üçün icazə alın. Kim getmək istəyirsə, müraciət edib icazə almalıdır. Bunun moderator nöqtəzi açıqlamasında yazıcı millət vəkili Aqil Abbas deyib. Aqil Abbas buna görə Manap Ağayevi qınamağımızın düzgün olmadığını bildirib. Manap Ağayev Füzuliyə niyə gedib bilmirəm, amma gedib də nə olar ki? İndi buna görə Manafı öldürək, güllələyək, neyləyək? Qarabağa öz elinə, vətəninə gedib və indi gəlsin 15 sutkasını yatsın. Bununla dünya dağılmayacaq ki. Amma hər halda Manap Füzuliyə getmək üçün icazə almalıydı. İcazə almayıbsa təbii ki, cəzalanmalıdır. Manap Ağayev olmursan, lap Polad Bülbüloğlu ol. Qarabağa gedirsənsə icazə almalısan. Mən özüm də icazə alıb şəxsi maşınımla Qarabağa getmişəm. Amma icazəsiz getməmişəm. Özü də ki, Ağcabədi və Füzulinin deputatıyam. İndi Manaf da ürəyi istəyib gedib. Necə gedib, onu araşdırıb bilərlər. Amma buna görə Manaf Ağayevi güllələmək lazım deyil. Qeyd edək ki, müğənni Manaf Ağayev iş adamı Sənan Hüseynovla birlikdə doğulduğu Füzuli rayonuna şəxsi maşını ilə icazəsiz getdiyi üçün məhkəmə tərəfindən 15 sutka həbs edilib.